məclisdə bu dəfə dini etiqad azadlığı haqqında qanuna dəyişiklik ediləcək. Hələlik birinci oxunuşdan keçən dəyişiklik layihəsi bir çox məsələni həll edir. Biz isə yalnız birindən danışacağıq. Belə ki, əzizləyicilər, bundan sonra Mollaya axında verəcəyiniz pulu məscidlərin bank hesabına da göndərmək mümkün olacaq. Məclis infoya açıqlama verən Milli Məclisin İctimai Biliklər və Dini Qurumlar Komitəsinin üzvü deputat Ceyhun Məmmədov söyləyib ki, əsas məqsəd dini fəaliyyət sahəsində tənzimləmələr etməkdir. Biz onsuz nə vaxtsa bu mərhələyə keçməli idik. Yəni, bugün Azərbaycan dünyanın hansı ölkəsindən fərqli bir model təqdim etmir. Yəni, bu forma, bu yanaşma, siz gedin, Türkiyədə də var, Suriyada da var, İranda da var, başqa ölkələrdə də var. Deputatın qənaətincə, bu addımın atılması ilə həm də şəffaflıq təmin olunacaq. Söhbət təlimatın hazırlanmasından, bir sistemin qurulmasından gedir ki, həmin orada artıq bu istiqamətlə işlər görüləcək və mən hesab edirəm ki, bunun üçün yaxşı bir sistem qurmaq olar. Məsələn, bugün bizdə Yaşad Fondunun bir nümunəsi var, ödənişlər edilir və bu elektron qaydada da hesabat verilir, vəsait hara getdi, hansı formada, nə qədər məbləğ toplanıb. Onun fikrincə, bundan sonra nəzarət funksiyasını yerinə yetirmək üçün əsas güc müvafiq dövlət qurumlarının üzərinə düşəcək. İhanələrin olan qayda toplanmasında heç bir qəbahət görməyən Müsəlman Birliyi Hərəkatının sədri Elçin Qasımov isə hesab edir ki, əsas diqqət yığılmış məbləğin hansı istiqamətdə xərclənməsinə yönəldilməlidir. Cəmiyyətimizə kifayət qədər belə din xadimləri var, belə ruhanilər var, xeyriyyətçi insanlar var ki, onların işinin şəffaflığı hər kəs tərəfindən qəbul olunur. Daha yaxşı olar ki, o insanlara yönəldilsin və sərfiyyət o insanların əlində olsun ki, onlar da cəmiyyətə gördükləri işin hesabatını verirlər və daha yaxşı olar ki, onu daha geniş formada təqdim eləsinlər ki, insanların verdiyi, məsələn, sədəqəni, nəziri verdiyi ünvandan sonra onlarda bir şübhə yaranmasın ki, bu həqiqi ünvanına gedib çatdı ya çatmadı. Hərəkət sədri Milli Məclisin belə bir dəyişiklik etməsinin səbəb kimi bir neçə versiya irəli sürüb. Onlayn ödəmələrin çoxluq təşkil eləməsi və ola bilər hansısa bir formada sifarişin bu yöndə olması ki, nəzirlər də bu istiqamətdə olsun və yaxud da hansısa bir formada kimlərinsə əlində vəsaitin toplanmasının kimisə narahat etdiyi qənaətinə gələ bilərik ki, buna daha yaxşı, şəffaf nəzarət eləyə bilsin dövlət qurumları ki, o onlayn nəzarəti eləmək düşünürəm ki, daha rahatdır, daha asandır. Yəni, nəzərə alsaq ki, köçürmələrin əksəriyyəti bank yollarının olur və bankların nəzarəti dövlət özəlində rahat şəkildə saxlaya bilir. İlahiyyatçı Tural Ərfan isə bildirib ki, bu addım həm din sahəsindəki inkişafa, həm də uzaq ölkələrdə yaşayan şəxslərin iyanə etməsində şərait yaradacaq. Artıq o ödənilən nəzirlərin əvvəlki kimi, deyək ki, hansı naməlum istiqamətlərə xərclənməsi və yaxud da qeyri-şəffaf şəkildə onların itibata düşməsi, hesabatsızlılıq, yəni bu halların da düşünürəm ki, artıq onlayna keçiddən sonra tənzimlənməsi prosesi baş verəcək. Bu layihə həm də milliliyin və dövlətçiliyin təmin olmasına xidmət edəcək. İlahiyyatçı belə söyləyib. Bu həm dövlətin təhlükəsizliyi məsələsinə daha da nəzarətin güclənməsini təmin edəcək ki, daha radikal qruplaşmaların meyllənənlər olmayacaq. Xaricdə gedib, qeyd etdiyim kimi müxtəlif adlarla təlim görüb gəlib burada, deyək ki, anti-dövlət yönümlü təbliğatlar aparılmayacaq. Daha bir videomuzun sonuna gəldik. Bu dəfə dini etiqad azadlığı haqqında qanundan danışdıq. Şərh bölümündə qeydlərinizi etməyi unutmayın. Bizi izləyin ki, daha çox videodan xəbərdar olasınız.